Çekil gözümle. Çekil. Aparı su pulların yerine lanları sen eline vermişim beni. Çekil oradan. Huzurlu sen kimsen çekil. Ben Ermeni değilim ki beni çıkardası olsun. Ye. Kanalımıza müraciət edən Ağcabədi rayon sakini Səlbi Axundova bildirir ki, 40 ildən artıqdır ki, onlara qalan 3 hektar torpaq sahəsini vaxtı-vaxtında pulunu bələdiyyəyə ödəyiblər. Yoldaşı vəfat etdikdən sonra isə torpağı öz icarəsinə götürmək üçün bələdiyyəyə müraciət etsə də, bələdiyyə sədri Solmaz Rəhimova ona hərrac vaxtı gələndə məlumat verəcəyini, sonradan həmin ərazidə dövlət əhəmiyyətli işin görüləcəyini deyib. Vətəndaş deyir ki, bələdiyyə sədri torpağı onlara verməyib və oradan isə onları polis zoru ilə çıxarıb. Şikayetçi kanalımız vasitəsilə ölkə rəhbərliyindən onlara köməklik göstərməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. 40 ildir biz bax bu ərazidə oluruq. Sonra bələdiyyə çıxdı. 20 illik yoldaşım Mustafayev İrafiq Əloğlu icraya götürdü. Vaxtı vaxtında naloxun, su pulun, dövlət nə istədi onu ödədik. Yoldaşım rəhmətə getdi. Gedəndən sonra vaxt tamam oldu. Gəldi, məndən su pul naloq pulun istədilər, gene də verdim. Gəldim ki, məni yeri bir də yoldaşım rəhmətə gedib, özüm götürüm də, özüm götürməliyəm mən, elə olmalıdır. Məni uvatdılar, Solmaz, bələdiyyənin sədrisi, Hüzulu. Dedilər ki, hərrac gələndə səni çağıracağıq. Bu yazda məndən pul alıblar, 300 manat. Hər vaxtı da vermişəm, çekları da evdədir. Hərrac gələndə səni çağıracağım, bir vaxtı görmüşəm ki, traktoru töküblər qapıya. Demişəm, amandı etməyin, evim yox, eşiyim yox, 10 baş külfətəm. 40 ildi mən burada yaşamışam, bir yerdə ev bilməmişəm, bir yerdə güzaranım yoxdur. Bu ağaçları da mən özüm öz əlimlə əkmişəm. Mənim bu 3 hektar yerimi də özümə ver, bir də icraya götürüm. Gəlib mənim əlimi, qolumu tutdular, bizi çıxartdılar. Bax, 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 mənim bunun kölgəsində kölgənir mənim balalarım. Bax, bu daxmanın qabağında. Mənim bundan başqa bir yerdə yaşayışım yoxdur. Bir yerdə bacım gildə qalır mənim balalarım. Nəvələrim, uşaqlarım, özüm. Məni buradan çıxardılar, bax bu daxmadan. Gələ də sizdən xahiş edirəm, həmən bu yerimi, bu daxmamı özümə qaytarın. Bunları məndən aralayın, həmən yeri, gələ mən özüm aram deyə götürürəm. Özüm icraya götürürəm. Bax, yaşayışım budur. Yaşayışım budur. Səlbi, nədir gənə? Səninki nədir? Topuq bələdiyyənin üzəri. Bəli, 40 ildir burduyam. İkimiz də qadınıq. Bildim mənim başım kəsir. Bələdiyyənindir, bələdiyyən həməşə pulun. Aparıb yenə də keçirmişəm. İndi səninki nədir? Sən mənə. Sən bələdiyyənin icarədarı deyilsən. Yoldaşın olub icarədar. İndi torpaq sənətləşənə qədər sən istifadəndə qalıb. Aparıb pulun da keçirmişəm. İstifadə elədiyini pulun keçirmişsən, elə onu demirəm. Sənin istifadəndə qalıb, amma sənə məxsus deyil, bələdiyyənin torpağıdır. Məxsus istəyirəm də, aparım mən pulun keçirəndə, əlbədə onun vaxtı istəmişəm ki, pulun keçirmişəm. İstəmək edir. Deyəkəm də, mənə deyirlər ki, hərrac gələcək, səni çağırayacağım. Kim deyil? Hərrac gələcək, səni çağırayacağım. Əvvəlcə hələ çıxartmamışıq ki, indi sənətləşdirmək istəyirik, sən də imkan vermişsən. Solmaz xanım, mən özümə gənə üstü yoldaşım gedib özümə keçirmək istəyirəm. Amma bunu heç yerə vermiyəm. O, sizin verməyinizlə nasıl deyil, o sizin də öl verəsiz, verməyəsiz. Ay, səni, dövlət əhəmiyyətli bir tikintidir. Sən sədir edin, sən gərək bu 3 hektar yeri belə eləməyin. Bir dənə qulaq al. O, bizi tərəfin heç müqavilə müddəti başa çatmayıb. Onun da bir hissəsi götürülür. Dövlət əhəmiyyətli nəsə burada tikilir. Dövlət kestin 60 hektar, 70 hektar, 40 hektar, 30 hektar, 45 hektar. Bələdiyyədə yerlərdən nə iş görürlər görsün də. Vermirəm də, kim gəlsə də verməyəcəm. Səndən istəmirlər, bura səninkidir, bələdiyyədən istəyilə. Çəkil gözümdən, çəkil. Aparır su pulların, yerlərlərini sənələ vermişəm bəri. Çəkil oradan. Onun nə işə? Çək, var, çəkil gözümdən. Hüzulu sən kimsən, çəkil. Mən erməni deyiləm ki, məni çıxardası olsun.